Qonaqların Şuşaya səfəri zamanı ilk dayanacağı Qobustan Milli Tarix Bədii Qoruğu olub. Daha sonra konferans iştirakçıları Füzuliyə yollandı. Onlar burada işğal dövründə dağıdılan Merdinli Məscidini və kəndin qəbirsallığını ziyaret ediblər. Füzuli beynəlxalq hava limanı ilə tanış olublar. Visiting here from Israel, first time driving towards Şuşa. Bura İsrail'den gelmişim. Yolumuz bu mənim Azərbaycana ilk səfərim olsa da mənə elə gəlir ki, dəfələrlə burada olmuşam. İndi azad edilən ərazilərdə olmaq mənim üçün inanılmazdır. Ətrafda gördüyümüz mənzərələr, məhv edilən binalar dəhşətlidir. Bu vandalizmdir. Lakin yenilənən infrastruktur da gördüm. Elə 8 ay ərzində yeni tikilən Füzuli havalimanı kimi. Konferans iştirakçıları daha sonra Şuşaya yollanıblar. Mədəniyyət paytaxtımızda gedən işlərlə eyni zamanda tarixi tikillərlə tanış olub. Onlar burada güllələnmiş heykəlləri, Üzeyir Hacıbəylinin ucaldılan heykəlini ziyaret ediblər. Bu tarixi tikillər haqqında ətraflı məlumat əldə ediblər. Şuşada növbəti dayanacaq nöqtəsi Cıdır düzü oldu. Qarabağ Azərbaycan! Konferans iştirakçılarının Şuşada ən son baxdıqları ərazi məhz Şuşa qalası oldu. Onlara burada həmin qalanın işğal dövründə və işğaldan sonraki vəziyyəti haqqında ətraflı məlumat verildi. Şuşada keçiriləcək beynəlxalq konferansda 15 ölkədən xarici ekspertlərin iştirakı gözlənilir.